Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan hərbçiləri Ermənistanla sərhəddə Geqarkunik vilayətinin Kut kəndi istiqamətində bir yüksəkliyi ələ keçiriblər. Yeni Sabah az xəbər verir ki, bu barədə Razm Info Erməni Hərbi Analitik Portalı məlumat yayıb. Sosial şəbəkələrdə yayılan video əsasında hündürlüyün yeri müəyyənləşdirilib. O Kut kəndindən təqribən 6 km şimal-şərqdə yerləşir.